Fuad Seyorov, ləyəqətli evuna deyirsən sən, qardaş. Budur sənin tihdin, məcburi köçkünlərə bina. Sosial şəbəkələrdə jurnalist məcburi köçkün olan Zamiq Quliyev çıxış edərək, qaçqınları və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədr mavini Fuad Hüseynovu tənqid edərək, tikdikləri evin su içində olduğunu bildirib. Və ölkə başçısından xahiş edərək, köçkünlər üçün işğaldan azad edilən ərazilərdə tikiləcək olan evlərə başqa işçi qrupunun cəlb edilməsini xahiş edib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə sədr müavini Fuad Hüseynov konfransa mətbuata açıqlama verib ki, bəli, cənab prezident əmr verdi ki, qaçqınkomun balansında olan 4700 mənzil sosial müdafiə fonduna təhvil verilsin və o şəhid ailələrinə birbaşa paylansın. Bu alqışlanmalı bir prosesdir. Mən buradan cənab prezidentə minnətdarım bildirirəm ki, mən öz evimi də şəhid ailəsinə verməyə hazıram. Yəni ki, bu evi amma verməyə dəyməz. İndi mən bu evin aqibətini göstərəcəm. Hamı gördü ki, ev nə gündədir də yəni. Fuad Hüseynov deyir ki, inşallah keçmiş məcburi köçkünlərə işğaldan azad olunmuş torpaqlarda layiqətli, gözəl mənzillər tikilib veriləcək. Eləmi? İnşallah. Keçmiş məcburi köçkünlər artıq daimi yaşayış məntəqələrinə qayıdandan və yaxud dədə-baba torpaqlarında onlara əlverişli, təhlükəsiz və ləyaqətli yaşam üçün şərait yaradıldıqdan sonra məcburi köçkün statusu qüvvədən düşür. Fuad Seyorov, ləyaqətli ev buna deyirsən sən, qardaş. Ha? Budur sənin tihdin, məcburi köçkünlərə bina. Ha, budur. Baxın, gör ne? Ləyəqətli ev, Qarabağ zonasında belə etkisində də mənə lazım, mən istəmirəm. Elə oturmuşamın suyun altında. Baxın, nə patrolar. Baxın, suya baxın, suya. Hala. Eyha, hamısı sudur. Ləyəqətli isə buna deyirsən. Ha, qardaş? Qarabağda tikilən mənzillərdə mən xahiş edirəm cənab prezidentdən. Qaçqınkomun balansında olan işçilər var, ha. Səbu Əhmədovdur. Nə bilim, bu Fuad Hüseynovdur, Eldar Zeynalovdur, bunların iştirakına qədər son verilsin, qardaş, başqa işçi qrupuna təyin edilsin. Mən suyun altında yaşayıram şəxsən. Görün, nə baxın, cənab sədir, Röyşən Rızayev görürsən, görürsənmi, bütün evlər babaya su damır. Keçmiş məcburi köçkülər arasında qayıdışla bağlı müxtəlif sorğular keçirilmişdir. Və yektilliklə sorğuların nəticəsi olaraq keçmiş məcburi köçkünlərin mütləq əksəriyyəti 90%-dan artıq məcburi köçkün ailəsi öz doğma torpaqlarına qayıtmaq əzmini, niyyətini bildirmişdir. Fuad Hüseynov, siz bu sorğuna nə vaxt keçirdiniz ki, deyirsiniz ki, 90%-dan çox məcburi köçkünlər öz torpaqlarına qayıtmaq istəyir. Valla, mən heç bu qovpaqda elə sorunu keçirdən görmədim komitə tərəfindən. Nə vaxt keçirdən bu sorğunu? Nə vaxt oldu bu sorğu? Bu sorğunu nə vaxt keçirdiniz siz gəldiniz? Mən burada heç komitənin rəhbərliyi tərəfindən ya mavin olsun, heç kim mən bunu görmədim. Gəlsin bir məcburi köçkünlərə sorğu keçirsin ki, qardaş, başına dönürəm, sən Qarabağa dönmək istəyən yoxsa yox. Şəxsən mən dönmək istəyirəm, qardaş. Mən getmək istəyirəm, mən burada yaşamaq istəmirəm. Yaşamaq istəyirəm. Oradakı ev mənzilləri, tikilən mənzilləri şəxsən istəmirəm, komitədə olan işçi qrupu tiksin. Lazım deyil, mən istəmirəm. Deyə titiz ev babında baxın, görürsünüz patologları, su gedir. Mənə lazım deyil. Mən getmək istəyirəm, ve getmək istəmirəm. Amma mən belə ev istəmirəm orada. Mənim orada 4 otaqlı evim olur və inşaatçılar küçəsində, Füzun Rayon şəhərində inşaatçılar küçəsində. 4 otaqlı evim olur və super təmirli. Sənin titinə badə budur, baba bunlar. İndi 100% komitədən deyəcəklər ki, hə, kristal afşoron dişi, biz kiməmişik ya. Ancaq dillərəm ki, kristal afşoron, kristal afşoron, hə, bəsdir, nə qurban olun. Ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.